Hərbi ekspert Üzeyir Cəfərov cəbhənin Goranboy istiqamətində qoşunlarımızın keçirdiyi hərbi əməliyyat nəticəsində Murov dağ silsiləsindəki Murov zirvəsi və işğal olunmuş əraziləri Ermənistanla birləşdirən hərbi əhəmiyyətli Basar-Keçər-Ağdərə avtomobil yolunun nəzarətə götürülməsini şərh edib. Bu deyib ki, işğaldan azad olunan Murov dağ zirvəsinin strateji əhəmiyyəti çox böyükdür. Ermənistan ərazisindən Dağlıq Qarabağa iki əsas yol var. Bunlardan birisi Laçın dəhlizidir. Düşmən Şuşa və Xankəndi ərazisinə silahları və hərbi yardımları bu yolla daşıyır. Amma ən əsas və ən qısa yol M11 magistralıdır. M11 yolu İrəvandan başlayır, Basar-Keçər ərazisinə qədər davam edir, oradan da Kəlbəcərə bağlanır. Kəlbəcər rayonunun Ermənistan və Dağlıq Qarabağ ilə tək bağlantısı bu yoldan ibarətdir. Ordumuz bu yolla nəzarəti ələ keçirməklə həm Kəlbəcəri blokadaya salmış, həm Xankəndiyə gedən yardımların önünü kəsmiş, həm də Ağdərə rayonuna gələn hərbi yardımların qarşısını qismən almış olur. M11 yolunun və Murov dağ zirvəsinin işğaldan azad edilməsi faktiki olaraq ordumuzun Kəlbəcəri tamamilə, Ağdərənin isə qismən blokadaya alınması deməkdir, deyə hərbi ekspert bildirib.